4 yaşlı Turqut Cavadzadənin qəfil ölməsi ilə bağlı məlumat sosial şəbəkə platformalarında və bir sıra media subyektlərində qısa zamanda yayıldı. Az yaşlının ölümünə səbəb olaraq çips yeyərək zəhərlənməsi göstərilir. İlkin məlumatlara əsasən onun səhhəti 8 iyun tarixində Qaradağ rayonu Qobustan qəsəbəsi yeni yaşayış massivində ailəsi ilə birgə yaşadığı evdə pisləşib. Hadisənin səbəbləri, həmçinin qida zəhərlənməsi olub-olmaması ilə bağlı dərhal müvafiq qurumlar tərəfindən araşdırmalara başlandı. Araşdırmaların nəticəsinə əsasən Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və təbib birgə məlumat yaydı. Bildirildi ki, 2020-ci il təvəllüdlü Turqut Cavadzadə 8 iyun 2024-cü il tarixində şiddətli ağrılarla əvvəlcə Qaradağ Tibb Mərkəzinə aparılıb. Müayinə aparılaraq ona qarın nahiyəsinin dəqiqləşdirilməmiş ağrısı diaqnozu qoyulub. Az yaşlı iyunun 9-da gecə saat 01:25 radələrində Respublika Pediatriya Mərkəzinin nəzdində olan Yasamal Uşaq Kliniki Xəstəxanasının təciri tibbi yardım şöbəsinə yerləşdirilib. Ona ürək ritminin dəqiqləşdirilməmiş pozğunluğu, paroksizmal taxikardiya, ürək çatışmazlığı, dekompensasiya olunmuş metabolik asitoz diaqnozları təyin edilib. Həkimlərin səylərinə baxmayaraq 03:40 radələrində 4 yaşlı Turqut Cavadzadə vəfat edib. Birgə məlumatda həmçinin qeyd edilib ki, mərhumun valideynləri ailənin 3 uşağının hər birinin həmin çips məhsulunu qəbul etdiyini, lakin digər 2 az yaşlının səhhətində heç bir problem müşahidə olunmadığını bildirib.